Sorry, bro. Yeah, the sports. Okay. Thank you. Arigato. Sapeni, Bochin. Dövüş yaxşı keçdi. Mən buradan gedəndə bir dənə söz demişdim ki, mən bura qayıdacağam və mən burada sözümü deyəcəm. Şükürlər olsun ki, qayıtdım. Və bundan sonra da, bundan sonraki döyüşüm revanş istəyirəm Satoshi ilə. Mən təzədən sübut edəcəm ki, Rizin çempion kimi.